Muğam və ya muğamat, mürəkkəb ideya, emosional məna daşıyan, dərin və bitkin təfəkkür, bədii həyəcan və müxtəlif musiqi obrazlarının inkişafını ifadə edən musiqi janrı. Muğam yarandığı ən qədim zamanlardan başlayaraq, əsrlər boyu davam edən tədrici inkişaf və təkamül prosesi nəticəsində yetkinləşmiş, formalaşmış və kamilləşmişdir. Azərbaycanda muğamı adətən muğam üsulu müşayiəti ilə xanəndə ifadə edir. Belə ansamblın ifa etdiyi vokal, instrumental bütöv muğam dəstgahı adlanır. Dəstgah muğamın kül halında, yəni onun dəramədinin bütün şöbə və güşələrinin, eləcə də hər şöbənin təsnif və rəng, yaxud diringələrinin ardıcıl ifa olunması deməkdir. Vokal instrumental muğamdan fərqli olaraq çox vaxt rəngdə ifa edilmir. Muğamın ifası alətdə mükəmməl çalmağı bacarmaqla yanaşı, həm bütün kompozisiyon quruluşunun qanuna uyğunluqlarını, həm də şöbədən şöbəyə keçidin məntiqinə bələd olmağı tələb edir. 2008-ci ildə Azərbaycan muğamları UNESCO-nun qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilmişdir. Bəzi mənbələrdə muğam sözünün ərəb dilindən məqam sözündən yaranması qeyd olunur. Yəni, yer mövqe deməkdir. Birlikdə buna məqamat deyilir. Bu termin bəzi şərq ölkələrində, həmçinin Orta Asiyada və Hindistanda makon adlandırır. Avropa ölkələrində isə bu bir not sistemində hər bir çalınma yerinə uyğun olaraq minor və major qammalar şəklində ifadə olunur və bu ifadə işlədilməkdədir. İlyə Məhərrəm iddiasına görə muğam sözünün kökü muğ sözündən götürülüb. Muğam şöbə və güşə adlarının yaranma tarixi ilə bugünə qədər bir çox musiqişünas və ifadlar maraqlanır. Muğamlar haqqında elmi traktlar, Şərqin böyük musiqişünasları Əbdülqadir Marağayi, Seyfəddin Ülməvi, Əl Fərəbi və başqalar tərəfindən yaranmışdır. Öz elmi əsərlərində muğamların yaranma tarixindən, şöbə və güşələrin bir-biri ilə qarşılıqlı əlaqəsindən, musiqi alətlərində ifa olunan ifasılı iştirəklərindən və bir çox başqa xüsusiyyətlərdən bəhs edirlər. Bütün muğam şöbə və güşə adlarının yaranma tarixi 4 qismə bölünür. Say adları, yer məkan adları, toponimlər, xalq, tayfa, qəbilə adları, tarixi şəxsiyyət və ifasının adı ilə bağlı muğam və şöbə adları müxtəlif adlar. Say adı ilə bağlı olan muğam və şöbələr bunlardır. Yegah, rast muğamın ikinci adıdır. Fars dilində işlədilən yegah sözünün mənası, ərəb dilində işlədilən rast sözü ilə uyğun gəlir. Keçmişdə və hal-hazırda türk musiqisində rasta bəzən yegah da deyirlər. Dügah fars kəlməsidir. Tərcüməsi iki mövqə, məkan, vəziyyət, məcazi mənası iki vaxt deməkdir. Seyqah üç mövqə, məkan, vəziyyət deməkdir. Forma etibarilə seyqah muğamı üç böyük hissədən ibarətdir. Bu hissələr zabıl, seyqah və hisar müxalifdən ibarətdir. Cahargah qədim musiqi alimlərinin fikircə göy gürültüsü ilə əlaqədədir. Məhz təbiətin bu hadisəsi ilə əlaqədə olaraq yaranmışdır. Üzeyir Hacıbəyev cahargah muğamının dinləyicidə coşqunluq və etiraz hissi oyatdığını qeyd edir. Pəncgah rast muğamının zil pərdəsidir. Bu hissənin ahəngi çox gərgin və ciddidir. Pəncgah şöbəsinin rast dəstgahində tutduğu mövqə çox əhəmiyyətli olduğundan rast dəstgahı çox zaman rast pəncgah adlandırılır. İran musiqisində rast pəncgah adlı muğamın olmasını fransız alimi Jean Drunk özünü İran musiqisinin ənənələri və mənşəyi adlı elmi kitabında qeyd edib. Şeşgah, həfgah, muğam şöbə adı kimi heç bir mənbədə qeyd olunmayıb. Lakin Əfrasayib Bədəlbəyinin musiqi lüğəti kitabında bu adlar deotonik səs düzümünün 6-7 səsi kimi şərh edilir. Müasir ifasılıqda bu muğamlardan yalnız 5-i ifa olunur. Zaman ötdükcə yeni şöbələr, güşələr zənginləşmiş və nəhayət bu dövrdə öz intişarını tapmışdır. Qeyd olunmalıdır ki, yegah, dügah, seyqah, cahargah, bütöv muğam, pəncgah isə şöbə kimi səslənir. Bir çox muğam və şöbə adlarının yaranma tarixi öz yerləri və məkanları ilə əlaqədardır. Qarabağ şikəstəsi, Şirvan şikəstəsi, Salyan şikəstəsi, Şikəstəyi Fars, Arazbarı, Bayatı Şiraz, Bayatı İsfahan, Bayatı Kürd, Ərak, Ofşarı, Əşiran, Zabul, Heyrət Kabil, Hicaz, Nəvanişapur, Hisar, Xavərən, Mavərən Nəhir, Tehrani, Xarəzmiyə, Mahir Hindi və bir çoxlarını buna misal göstərmək olar. Orta əsr musiqi elmində rastdan birinci və bütün digər muğamların əsas salı musiqi şünaslar rastı muğamların anası adlandırmışdılar. Rast yaxın şərq xalqlarının şifahi profesional musiqisində 12 əsas muğamlarından biridir. Baxmayaraq ki, 12 klassik muğamdan bəziləri şöbə halına keçmiş, bəziləri isə ən kiçik həcmli muğam əhəmiyyətini kəsb etmişdir. Qədim zamanlardan 12 muğamda rast öz əvvəlki mahiyyətini bu günədək qoruyub saxlamışdır. Üzeyir Hacıbəyev Azərbaycan Xalq Musiqisinin əsasları kitabında muğamların dəyişikliyə uğradığını söylər. O rastı indiyədək zaman və hadisələrin sarsıcı təsirinə qarşı möhkəm duran yeganə muğam adlandırmışdır. Bakı, Şamaxı, Şuşanın özünə məxsus muğam məktəblərində rast dəstgahının şöbə və güşələrinin həm say, həm də ardıcıllıq etibarı ilə müqayisə nəticəsində belə qənaiyyəti gəlmək olur ki, əgər Bakı musiqisi
məclisində rast dəstgahı 15, Şam məclisində 18, Şamaxıda 21-ə çatır. Yaxın Şərq xalqları klassik musiqisinin 12 muğamlarından biri qədim musiqi şünasların rastı muğamlarının anası adlandırmışdılar. Rast ailəsinə bir sıra muğamlar aiddir. Mahir, indi, orta mahir, bayatı, qazar, tükah dəstgahları məhz rastın variantlarıdır. Azərbaycan musiqisində Novruz Ravəndə, Rast, Şuşaq, Hüseyni, Vilayəti, Xəcəstə, Xavəran, Ərəq, Fənsgah, Rak, Əmri və Məsih şöbələrindən ibarət dəstgahları vardır. Muğam şöbələri arasında ifa olunan rənglər də əsas muğamın adını daşıyır. Şur sözünün farsça bir mənası eşq sevgidir, digər mənası qalma qaldır. Bu keyfiyyətə görə həmin dəstgah dinləyicini şura gətirir, xəyal daldır, onu düşünməyə sövq edir. Eyni zamanda şur dinləyici də şən, lirik, əhval ruhiyə oyadır. Şur adlı muğama nə ərəb, nə türk, nə də Orta Asiya şifahi professional musiqisində təsadüf edilmir. Bu adı həmçinin orta əsrlər cədvəmində də rast edilmir. Şur təkcə İran və Azərbaycanda şifahi professional musiqisinin bir dəstgahıdır. Şur Azərbaycanda əsas muğam dəstgahlarının ikincisidir. Muğam dəstgahları içərisində şur ənsamballı, iri həcmli dəstgahdır. Tədqiqatçıların fikrincə, şur muğamının özülünü orta əsrlərdə 12 klassik muğamdan biri olan nəva muğamı təşkil edir. Doğrudan da nəvanın səs sırası şur məqamının səs sırasına çox uyğundur. Bununla belə digər bir fikir də var. Bu baxımdan professor Məmməd Salih İsmailovun bəzi mənbələrinə əsaslanan fikirləri də maraqlıdır. O şur adının 16-cı əsrdən sonra yaranmasını göstərək belə ehtimal edir ki, şur muğamı müəyyən dövrdə dügah adını daşımışdır və təsadüfü deyil ki, şur məqamının səs sırası dügahın səs sırasına oxşayırdır. Üzeyir Hacıbəyli zaman keçdikcə həm muğamların, həm də onların şöbə və cuşələrin dəyişikləri uğramasını göstərərək, Bayat-ı Şiraz və Şur kimi yeni adaların meydana gəlməsini bununla izah etmişdir. Dəstgahlar içərisində Şur ən böyük həcmli, ən samballı dəstgah sayılır. Belə ki, özlüyündə müstəqil bir dəstgah mahiyyəti kəsb etmiş Şur Şahnaz, Əbu Əta, Dəşti, Bayat-ı Türk kimi kiçik dəstgahlar əslində Şura mənsub muğamlardır. Başqa dəstgahlarda nisbətən Şurun zəbli muğamları da çoxdur. Misal üçün, Səmai Şəms, Ovşarı, Osmanlı, Arasbarı və s. Ən lakonik şəkildə verilmiş olsa, şur dəstgahın tərkibinə aşağıdakı şöbə və cüyüşə daxildir. Maya Səlmək, Hacı Yuni, Şur Şahnaz, Bayatı Qacar, Şəstəyi Fars, Əşiran, Səmai Şəms, Zəmin Xara, Hicaz, Sarənç, Nəşib Fəraz. Şütəl Azərbaycan musiqi 7 adlarından biri hesab olunur. Bütün muğam şöbə və cüyüşə adlarının yaranma tarixi 4 qismə bölünür. Çay adları, yer məkan adları, xalq tarixi qəbul adları, tarixi şəxsiyyət və ifaçının adı ilə bağlı muğam və şöbə adları. Müxtəlif adlar. Şütər rayon cənubunda Küveyt ilə sərhəddə İran körfəzində yerləşən kiçik bir şəhərdir. Keçmişdə müxtəlif dövrlərdə bu şəhərin adı dəfələrlə dəyişdirilmişdir. Belə bir ehtimal var ki, şəhərin adı Şüstər, Şüst, Şeştər, Şeştər kimi olmuşdur. Bu, bir çox muğamlarda olduğu kimi bu muğam da eyni adlı şəhərin adı ilə bağlıdır. Bərdaş dəmiri Şüştər tərkib şöbələrindən ibarət kiçik bir dəstgahdır. O, özbədii ruhi təsir cəhətdən dərin kədər hissi daşıyır. Şüştərl adı Azərbaycan musiqisində 7 əsas muğamdan biri, Şərq musiqisində qədim məqamlarından biridir. Lad etibarı ilə o şur muğamına daha yaxındır. Quruluşu 2-1-1-2-1 ton formulu ilə tetaktordan yanaşı üsulla art 2 intervalı məsafəsindən birləşməsindən ibarətdir. Səs sırası 8 pilləlidir. 6 pillə maye tonika pilləsidir. Bu məqamda 3-cü pillədə maye ilə yanaşı tamamlayıcı ton əhəmiyyətini daşıyır. Məqamın səs sırasının 3-4-7 pillələri istinad dayaq pilləsi kimi şüştər məqamının şöbələrinin əsasını təşkil edir. Bu məqamda qurulan musiqi nümunələrinin həmin pillələrə əsaslanır. Cahagah Azərbaycan musiqisində 7 ladlardan biri, 7 əsas muğam dəstgahlarından biri, yaxın şərq xalqlarının şifahi professional musiqisində cahagah geniş intişar tapmış muğamlardan biridir. Cahagah sıra saimi ilə 4-cü muğamdır. Cahagah sözünün iki məfhumdan ibarətdir. Farsca cahar, 4, gah məqam, yer deməkdir. Mir Mövsüm Nəvvab özünün Vüzül Ərqam əsərində göstərir ki, cahagah məqamı göy gürültüsü ilə əlaqədar yaradılmışdır. Cahagahın maya pərdəsi 1-ci oktavanın do səsindən ibarətdir.
Cahargah muğamının tərkibinə seyqah, şur, bayatı, qacar kimi muğamlardan lad, məqam əsasına uyğun gələn şöbə və guşələr də öz əksini tapmışdır. Bəzi şöbə və guşələrin hazırda aradan çıxmasına baxmayaraq, Tarzən Mirzə Cəfərin cədvəlindəki şöbə və guşələrin adları isə həqiqətə daha çox uyğundur. O, bilavasitə cahargah məqamına və onun intonasiya xüsusiyyətlərinə yaxın olan şöbə və guşələrin özündə birləşdirir. 19-cu əsr Azərbaycan musiqisində cahargah dəstgahı aşağıdakı muğam şöbələrindən ibarət idi. Cahargah, seyqah, zabol seyqah, yədi hasar, müxalif, məqlub, mənsuriyə, zəminxarə, mavərənəhir, hicaz, şahnaz, azərbaycani, əşirən, zəng şötür və kərküki. Sonra cahargahın tərkibi dəyişmiş, o bəzi şöbə və güşələrdən azad olmuş və dəstgah daha da təkmilləşmiş və quruluşunu artırmışdır. Hazırda dəstgahın yığcan və lokonik ifası məqsədi ilə bərdaş, mayə-i cahargah, bəstənigar, hasar, müxalif, məqlub, mənsuriyə ilə kifayətlənir. Üzeyir Hacıbəyov hər bir muğamın bədii ruhi təsir cəhətdən xarakterizə edərkən cahargahın həyəcan və ehtiras hissi oyatdığını bildirir. Üzeyir Hacıbəyov cahargah muğamının öz əsərlərində necə istifadə etməsini bu cür şərh edir. Musiqi boyları ilə xalqın məzlum vəziyyətinin yaxud istismarçı siniflərin qəddarlığını ifadə etmək lazım olduqda mən cahargah muğamını işlədirəm. Bəmdən zilə qədər bu inkişaf prinsipi muğamda qabarıq şəkildə öz təcəssümünü tapır. Onu qeyd etmək olar ki, cahargahın oxuma diapozonu şur dəstgahı kimi böyükdür, 2 oktava yarım. Cahargah parlaq, virtuoz, qəhrəmanı xarakterli, dərin dramatik məzmunlu bir dəstgahdır. Cahargahı tam dəstgah çalmaq hər tarzənin işi deyildir. Bu muğamı çalan tərzənin güclü biləyi, iti barmaqları olmaqla bərabər, həm də texniki ustalığı və ifaçılıq üsulları da olmalıdır. Cahargah major muğamdır. Burada heç bir yalvarış, sızıltı və inilti motivləri yoxdur. Bu muğam üsyandır. Seyqah Azərbaycan musiqisində 7 əsas ladlardan, məqamlardan biri və 7 əsas muğam dəstgahlarından biridir. Seyqah sözü iki kökdən əmələ gəlib. Farsca sey, üçgah, mövqe, məkan, vəziyyət. Bu da seyqahın 3 əsas böyük hissədən, zabol, seyqah və hissari müxalifdən ibarət olması ilə əlaqədardır. Yaxın və orta şərq xalqları musiqisində çox işlənən 24 muğam şöbəsindən biri. Bir dəstgah olaraq seyqah Azərbaycanda daha geniş yayılmış muğamlardan biridir. Yaxın və orta şərq ölkələrinin musiqisində seyqah yalnız tək bir növdən ibarət olduğu halda, Azərbaycan musiqisində seyqahın bir neçə növü var. Məsələn, orta seyqah, xaric seyqah, Mirzə Hüseyn seyqah, zabul seyqah, haşım seyqah. Eyni zamanda seyqah bir məqam kimi də Azərbaycan musiqisində mühüm yer tutur. Bayatı türk ədəbiyyatında lirik şiir, mahnı janrıdır. Bayat həm də qədim türk tayfalarının birinin adı olub. Dahi şair Məhəmməd Füzuli də bu tayfadan olub. Bəhram Mansurov Bayatı Cıraz muğamının müstəqil muğam kimi yalnız 19-cu əsrin axırlarından mövcud olduğunu və əvvəllər isə Bayatı İsfahan dəstəgahı kimi tanıdığını söyləyir. Bayatı İsfahan klasik şərq musiqisində İsfahan adlanaraq 12 əsas muğamdan biri olub. Hal-hazırda Bayatı İsfahan şöbəsi Bayatı Cıraz dəstəgahının əsas şöbələrindən biridir. Məzmunsu Bərdaşt, Mayə-i Bayatı Şiraz, Nisib-i Fəraz, Bayatı İsfahan, Zil Bayatı Şiraz, Xavəran, Üzzal, Dilrubə və Bayatı Şiraza ayaq kimi şöbə və güşələrdən ibarətdir. Bu muğam dəstəgah sol Bayatı Şiraz məqam kökündə ifa olunur. Bayatı Şiraz muğamı öz gözəl, axıcı melodikasına və dərin təsir qüvvəsinə görə musiqiçilər tərəfindən çox zaman əruz musiqi adlandırılır. Üzeyir Hacıbəyov Bayatı Şirazı emosional baxımdan qəmli əhval-ruhiyyə daşıyan muğam kimi xarakterizə etmişdir. Üzeyir Hacıbəyov Bayatı Şiraz haqqında yazır, bədii ruhi təsir cəhətdən Bayatı Şiraz dinləyicidə qəmginlik hissi yaradır. Mirzə Fərəzin tərtib etdiyi muğam dəstəgahları içərisində Bayatı Şiraz dəstəgahı 17 şöbə və güşədən ibarətdir. Quruluşu 1-1-1-12 ton formulu 2 tetraxortun K3 intervalı məsafəsində birləşməsindən ibarətdir. Səs sırası 9 pillədir. 4-cü pilləyə mayə pilləsidir. Məqamın səs sırasının 2, 4, 6, 7 pillələri istinad dayaq pilləsi kimi Bayatı Şiraz muğamının şöbələrinin əsasını təşkil edir. Bu məqamda qurulan musiqi nümunələri həmin pillələrə əsaslanır. Humayun Azərbaycan musiqisində 7 ladlarından biridir. 7 əsas muğam dəstgahlarından biridir. Humayun yaxın şərq xalqlarının klasik musiqisinə daxil olan 24 şöbədən biridir. Humayun sözü türk mifologiyasında cənnət quşu, şahlıq quşu mənasını daşırsa, Humayun sözü şahanə, uğurlu, saadətli deməkdir. 19 tarixçəsi 19-cu əsrin Azərbaycan musiqisində rəhavi dəstgahında rahab ilə tərkib arasında şöbə idi. 19-cu əsrin sonlarında Mirzə Fərədin cədvəlində Humayun dəstgahı 17 şöbə və güşəni özündə toplamışdır. Sonralar
inkişaf nəticəsində Humayun başqa muğam dəstgahları kimi təkmilləşir, yığcamlaşır, bəzi şöbə və güşələrdən azad olur. Vaxtı ilə Azərbaycanın Humayun Qafqaz Humayunu adı ilə məlum idi. Humayun muğam dəstgahı kimi, Humayun muğam Azərbaycan musiqisində. Üzeyir Hacıbəyov özünün fundamental əsəri olan Azərbaycan xalq musiqisinin əsasları kitabında Humayun Şüstərlə müqayisə əsasında belə qənaətə gəlir ki, bədii ruhi təsir cəhətdən Humayun dinləyicidə nisbətən daha dərin kədər hiss oyadır. Bu muğam Humayun fili, şüstər, tərkib, bidat, məsnəvi, üzzal şöbələrindən ibarət dəstgahdır. Humayun dəstgahının şöbə və güşələrindən ibarət söz açarkən, hər şeydən əvvəl onu demək lazımdır ki, başqa muğam dəstgahlarından fərqlənərək Humayunda bərdaşt olmur. Humayun muğamını not yazılar. Humayun muğamını instrumental şəkildə Nəriman Məmmədov, Tarzan Əhmədov, Bakıxanovun ifasında 1962-ci ildə, Əsədullayev, Tarzan, Elxan Mirzəfərovun ifasında 2003-cü ildə nota yazmışdır. Bu muğam əsasında bəstəkarlar müxtəlif janrlı əsərlər, o cümlədən Tofiq Bakıxanov, Humayun simfonik muğamını yaratmışdır. Humayun muğamı İran musiqisində. İran musiqisində 7 əsas muğamdan biridir.